Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın. Sarayqəsebəsi yaxınlığında baş verən dəhşətli qəza ilə bağlı bəzi təfərrüatlar məlum olub. Tanınmış prodüser Oktay Əliyevin həyatını itirdiyi, xanımı Dilarə Əliyevanın və xalq artisti Mehriban Zəkinin xəsarət aldığı qəza ilə bağlı konkret. Azə danışan dublyaj aktyoru Vüsal Murtuzəliyev Dilarə Əliyevanın vəziyyətinin normal olduğunu bildirib. Mən hazırda xalq artisti Mehriban Zəkinin yanında travmatologiyadayam. Ona görə də digər tərəfdən tam xəbərim yoxdur. Mehriban Zəkini tək qoymamaq üçün onun yanına gəldim. Hazırda Mehriban xanımı müayinə edirlər, ağrıları var. Qeyd edək ki, Vüsal Murtuzəliyev qəzədə fəsarət alan aktrisa Dilərə Əliyevanın qardaşıdır. Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın.